Eşidirəm. Nayda, bilirəm, sənin bu şey ihtiyacın yoxdur. Pulun, evin, hər şeyin var. Amma illərdir mənim də ürəyimdə saxladığım bir şey var. Başqa heç nə. İllərdir sənə elədiyimə görə özümü bağışlaya bilmirəm. Hər gözümü yumub başımı yastığa qoyanda vicdan azabı mənə rahat yatmağa qoymur. Hər gün üzüyə baxanda gördüyüm o üzdən utandığımı hiss edirəm. Nahida, səni yarı yolda qoyduğuma görə çox peşmanam. Nə qədər peşman olduğumu bilməyi istəyirəm. İllərdir bu anı gözləyirəm. Vaxtı gəlsin sənə bu təklif edib sonra səndən üzr istəyim deyirəm. Vaxtı gəldi. Bağışla məni, Nayda. Məni bağışla. Sənlə birinci və axırıncı dəfə danışıram. Özünü yığışdır. Nə? O söz əsəblərim yerində deyil. Elə eləmə ki, əsəblərimi səndən çıxın. Oğlundan əl çək. Xəyyamdan... Ay, sağ ol. Xəyyamdan uzaq dur. Sən mənim gəlinim olacaq qız deyilsən. Bu heç vaxt olmayacaq. Niyaz əmi, siz nə danışırsınız? Mən səni ağıllı, mərifətli qız bilirdim. Xəyyamın yanında səni görəndə deyirdim ki, nə yaxşı qızdır bu. Biz Xəyyamla bilirsiniz. Xəyyamın adını çəkmə. Bax, sənə bir də deyirəm. Xəyyamdan uzaq dur. Mənim oğlum sənin üçün oyuncaq deyil. Oynayıb sonra atasan. Eşitdin? Çox təhlükəlidir, bilirsən. Çox böyük riskdir. Narahat olma, hər şey mənli idi. Sən mən deyənlərə qulaq as, başqa heç nə fikirləşmə. Məryəmin sənə əlində heç kim ola bilməz. Mən buna imkan verməyəcəm. Mənə güvən yaxşı. Biraz var gəlmişəm, bir 20 dəqiqə, yarım saat olar. Telefonda səsin yaxşı gəlmirdi. İstədim, bax belə, üz-üzə, göz-gözə danışıq. Nəsə olub? İstəyirəm biləsən ki, sən
gedirsən. Bir dəfəlik. Hara gedirəm? Xaricə. Başa düşmədim. Nəyə başa düşmədim? Burada başa düşməli nə var ki? Köçəri qoşulub, köç buralardan başın salamatkən qaç buralardan. Xaricdəki şirkətimizdə vəziyyət yaxşı deyil. Gedirsən ora, müdür olacaqsan, Rizvan. Xaricdə? Məsafənin bura nə dəxli var? Bəli, xaricdə. Sənin arzunu yerinə yetirirəm də, müdür olmaq istəmirdin. Ged, ol. Neçə gün qalacam orada? Gün? Bəlkə deyəsən, neçə saniyə? Mən nə qədər istəsən, o qədər də qalacaqsın. Bəlkə illərlə qalası oldu. Ben gelmeyi istemiyorum. Sebep? Ama ben gelsem sen bensiz neyi yaşayacaksın? Bak. Sen beni hiç fikirleşme. Bu telefon çantasında ne inir? Bu haradan çıxdı? Anam, anam, çək. Səni bu evdə saxladığıma görə utanıram. Elə bir hər gün evinə mən xəyanət edirəm. Niyaz, əsəbləşmə. Yenə təzə gün qalxacaq. Mən sənə necə əsəbləşməyim?
Nefes alır mısın şu şişeleri? Ben Meryem'e göre yaşıyorum. Beni nevemdi sağlayan. Nevemdi beni sağlayan. Sen hiçbir sözüne inanmadık. Ferhat her şeyi bilir. Katil olmadığını bilenden sonra Meryem'in atası olduğunu dedim ona. Sizin de emin olmanız için DNT testi verip bir iki güne cevap çıkar. Telefon sende Hardan'dı. Benden cazası çantama niye bakırsız? Sen evvel suala cevap ver. Sınıf yoldaşım oldu. Sınıf yoldaşından niye götürüm seni ki telefonunu yanmala? Bir çocuğunu oynamaya vermişti. Biz sana dememişik ki başkasının eşyasını eve getirmeye olmaz. Nicat sen bizim telefonlarımızı götürüp oynadırsan da falan. Ha indi ne vazif idi bunu eve getirmek? Siz telefonu neçə saatlik verirsiniz? Biraz oynayan kimi deyirsiniz ki ver, telefonu məşğul eləmə. Mən də telefon istəyirəm, mənə də telefon alın. Biz sənə telefon alacağıq sən böyüyəndə. Yaşın çatanda alacağıq mənim balam. Sınıf yoldaşın benden böyüydü, ha? Onun niye telefonu var? Bize göre sana telefon almak hele tezdi. Yani her valideyin eyni değil. Sen özünü başkalarıyla müqayese eleme. Bize en vazif olan sana ders okumağındı. Sabahlı böyümeyindi. Ha ama telefonla bu alınmır mənim falan. Bu telefon sana ancak online dersler için lazımdır. Aslında ise ümumilikde o sana lazım değil. Senin fikrivi dağıdır. Oynuyorsan 5 saatlerle oynuyorsan o telefonda. Gözün başın yorulur sonra ders okumak lazım olan da kalır böyle. Ders okuyabilmirsen neye lazımdı bu? Birden başım iş gelse onda ne ceza gelecek? Allah eləməmiş, sənin başına bir iş gəlsə, müəllimələrin zəng eləyəcək, bizə xəbər eləyəcək, narahat olma. Bizim ikimizin də nömrəsi onlarda var. Həm də biz sənə telefon alsaq, biz sənə belə telefon almayacaq, bu çox bahadır, elə yaşın çatmır buna, balam. Görək bu pul hara uçur, biz bunu hara xərcləyirik, bilək də. Ne kadar arsız adamlardı. Narahat olma. Nevemizi hiç kim elimizden alabilmeyecek. Koy testin cevabı çıksın. Ben bilirim ne yiyeceğim. İnşallah. Atı ne olur? Niye sabırsan?
Reyhan nəsə eləyir? Yox. Hər şey yaxşıdır, narahat olma. Sən Reyhanı yox, özü fikirləş. Sevgili dediğin kız, sənin başıma oynatmaq üçün sənə yaxınlaşıbmış. Ona inanma. Axı biz ayrılmışıq. Bildiz o kimdi? Hə, bildi. Ondan uzaq dur. Ana, axı o kız niye bizim başımızı oynatsın? Niye olacak? Əmsinə görə. Əmsi? Akif'in kardeşi kızdı da. Aygün? Adı yadımdan çıkmıştı ifritənin. Mənə bax, o kızdan uzaq dur. Onsuz da atan onun ağzının payını verdi. Bildin? Ana, biraz danışa bilərik. Nə haqda danışmaq istəyirsən? Heç elə havadan, sudan. Başın xarab olub, Nadə. Sənlə də bir kəlmə söz danışmaq olmur. Nə olub yenə? Keçilərin gəlib. Vüsal birazdan gələcək. Bütün acığını ondan çıxarsan. Mən yaxşıyam. Bəs problemin nədir sənin? Ha? Aa, pulun yoxdur. Qoy misal gəlsin, tutub alar əlindən. Salam. Salam. Sən kommunalları ödəmirsən, əsas da qazı. Hə, vurmuşam karta. Bəs işıq? İşıq hələ bitməyib, sabah vuracam. Dəqiq? Dəqiq. Pulti ver mənə. Başqa neyim? Evlərdə yığışdırıram. Sən mənə cavab qaytarırsan? Yox, mən iş eləyirəm heç. Sadəcə, həmişə ödəyirəm de, niyə soruq sual eləyirsiniz ki mənə? Cavab qaytarırsan da mənə. Olaydı çoxlu pulun, kommunalları illi ödəyəydin, mən də sual verməyəydim. Buna nə oldu? Mən hardan bilim nə oldu? Arvadım deyil, get soruşda. Thank you.
Bayaqdan deyirəm ki, yaxınlaşmayayım. Qoy sakitləşin, sonra yaxınlaşaram. Amma görüm, sakitləşməyi bilmirsən. Yaxşıyam. Mənə bax. Mənə bax. Kim ağladı səni? Hə? Bebe, olar bu haqda danışmayaq. Ne olup sana? Aygün. Sen nenem, dirəm ne olup sana? Sen axır vaxtlar mənim gözümə yaxşı dəymirsən ha. Sənin isə problemin var. Getmə qızın üstünə. Dərslə bağlı problemi var. Nədir, ciddi məsələdir? Aygün tanımırsan, hər şeyə çox həssas yanaşır da, yəni... Sən necə deyim, mən çıxıb gedirəm. Açmadı. Yəqin işi var. Neynirsən? Darıxıram sənin üçün. Buyur qızım. Əziyyət oldu ya sizə? Nə əziyyət, xoşdur. Kiminlə danışırdın? Reyhanla. Elə bil ki, darıxıram sözünü eşitdim. Hə, deyirdim ki, Məryəm üçün çox darıxmışam. Səbr. Nəsə olub? Yox. İş nə olmadı. Gör, heç yaxşı deyiləm lazım. Gedək, çərdə söhbət eləyək. Görək nə olub. Evim yıxılıb. Nə olub? Mənə məsləhət ver. Mən bilməm, neyəcəm. Qorxulma bizi, tez de. Reyhan başımızı oynatır. Axı, neyəyim? Deyir, Məryəm Fərhadın qızıdır. Thank you.
Niyaz bize her şeyi danıştı. Biz de dedik ki, Reyhan'ın üzünden işitmesek inanmarız. Niyaz'ın dedikleri düzdü kızım. Danış. Utanma. Biz sana çok güvendik. Sen de bize güven. Problemini aç danış. Niye susursan? Yoksa... Demel düzdü. Şimdi biz sen bu elediğine ne ad verek? Ne diyek? Biz neçə il Məryəmi nəvəmiz deyib əzizlədik, sevdik. Eminin yadigarı bildik. Biz onu əzizlədikcə, Emini yada saldıqca, sənin ürəyin sızlamadı. Sən nətər rahat oldun? Hı? Sən nətər bizim üzümüzə baxdın? İnsanda ürək, vicdan, yaxşı şeydir. Ürək insanı pisliyə eləməyə, vicdansa səhv addım atmağa qoymur. Amma görünür sənin nə ürəyin var, nə də vicdanın. Heyf bizdən. Çox heyf. Geçen ay bizde az çıkmıştı. Bu ayda az yazar. Et de götürmeye ya da götürse az götüreyi var bizde. Ha, hem de hattoya da gitmeliyiz. Onu da fikirleşirim. Görüm de şimdi teze tamışadan kanlar almalıyım. Onu vaziyetimiz biraz düzeler. Aslında öyle onu ümitleyen Beşit. Sen doymadın mı telefondan? Telefon yemeği değil ki doyum. Anam ha bu kurta yazdı. Bütün sınıf yoldaşlarım oraya gidir. Ne kurs ki öyle? Ver bakayım. Deysen bağlı yer okşuyor. İçinde her şey var da ona göre. Nicat balam bu ay hələlik alınmır. Sən biraz səbr elə. Mən səni bundan da yaxşı yerə qoyaram. Yaxşı? Nə deyirəm yox deyirsiniz. Bezdim mi? Nahide? Azad uzatmayacağım. Teklifine göre gelmiş. Teklifime? Ha. Eğer şartlar geçerliyse
Mən burada işləmək istəyirəm. Bunları sənə Niyaz dedi. Özümü o qədər alçaldılmış hiss elədim ki. Mənim baba ki bilə-bilə evdə elə deyib, hə? Deyib ki, sevgilisiz. Mən sevgili deyilik axı. Özdə ona inanmıram. Belə şey deməz. Telefonla nə deyəcəm ona? Sizə gör nə işə saldın məni. Necə üzr istəyəm qızlar? Özünlə də mübarizə aparmağa çalışma. Alınmayacaq. Alınacaq. Biz Xəyyamla dost qalacaq. Dost. Mənə bax. Mənə bax. Etiraf etməsən də onu sevirsən. Dilimin dediğini ürəyim demir. Xəyyamı ürəyim hələ də sevməyə davam edir. Narahat olma, hər şey yaxşı olacaq. Ya, hələ cavabla çıxmayayım. Sən evdəkilər dedin, Məryəm üçün DNA testi verdiyibi. Danışa bilərik.
senden söhbət eləmək istəyirəm. Xəyallarla reallıq münasibəti haqqında. Əvvəllər mənə xəyal kimi görünən, indi bizim münasibətdə reala dönüb. Amma elə reallıq da var ki, elə xəyal olaraq da qalır. Amma mən səni tanıyandan sonra həyatım o qədər gözəlləşir. Elə bil ki, xəyaldayım. Sən də məni bu xəyalda tək qoyma, yaxşı? Sən də telefonu qaytarmamısan. Qaytaracam da. Dur, dur gedək. Hara? Telefonu qaytarmağa. Mala, Nira. Telefon sənin hələ də əlindədir. Dünəndən əlindən buraxmasan, onu ver bura. Nə qədər olar? Salam Sona xanım. Salam. Keçin, keçin, gəlin. Necəsiz? Nəsə olur? Oğlunuzu məktəbdən qovduracam. Nicat oğlumun telefonunu oğurub.